Sumqayıt şəhərində yerləşən stomatoloji klinikaların birində bıçaqlanma hadisəsi baş verib, həkim baş həkimi bıçaqlayıb. Həmkarların mübahisəsi qanla bitdi, həkim baş həkimi qanla qəltan etdi. Hadisə Sumqayıt şəhəri 1-ci mikrorayon ərazisində yerləşən klinikada baş verib. Stomatoloji klinikanın həkimi Pərviz İbrahimovla baş həkim Şahin Baxşəliyev arasında mübahisə yaranıb. Münaqişənin şəxsi münasibətlər zəminində başlayıldığı deyilir. Baş həkimin otağından çıxan Pərviz İbrahimov daha sonra yenə həkimin otağına gəlib. Bu dəfə o özü ilə gətirdiyi bıçaqla Şahin Baxşəliyevin qarın boşluğuna 7 bıçaq zərbəsi endirib. Hadisə baş verən ünvandayıq. Hadisə bu xəstəxanada baş verib və aldığımız məlumata görə baş həkimin müalicəsi Bakıdakı xəstəxanaların birində davam etdirilir. Əməliyyat olunan həkimin komada olduğu bildirilir. Hadisəni törədən Pərviz İbrahimov saxlanılaraq istintaqa təhvil verilib. O, baş həkimi işlətdiyi ağır ifadələrə görə bıçaqladığını deyib. Hazırda faktla bağlı Cinayət Məcəlləsinin 126-cı qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi açılıb, araşdırmalar davam etdirilir.